Sen de gruplar? Allah başına gruplar bizi evden çağırtırdılar. Bizi gelmiş. Dostlar dikkatle kulak asın. Bu ağlayan gelin senin benim bacım mı kızımdır. Bizim bağımızdır. Bizim namusumuzdur. Kucağındaki körpə belki de Azerbaycan'ın belki de dünyanın gelecek xilaskarıdır. Dikkatle izleyin, xahiş edirəm. Taleyinizi laqeyt almayın. Etrafımızda oldukça büyük oyunlar fırlanır. Lütfen zorla evden çağırdılar. Kişiler evden çağırdırdılar bizi. Bizi zorla istediler. Tecavüz üstünde köktümler apardılar. Tabi bizi evimizden çağırdırdılar. Bizi evimizden apardılar abi. Burası Sulduzdur. Kərbəlanın halını ağlayanlar bugün Sulduzun halını ağlasınlar. Bunlar öz namuslarını feyliblər. Karada bir dənə təcavüzgər küldü ölübdü. Onun üstündə bu xanımın ərini aparıblar. Bu Sulduzda yaşayan türklərin vəziyyətidir. Yəni bunları təhdid edirlər. Bu halətdə kütlər vururlar. Və təhdid edirlər ki... Mən çox hər şeyim diqqətli olun ifadələrini. Qardaşımız danışır. Kütlər vurur, kütlər. Bu küt xalqın işi deyil. Bu teröristlerin işidir. Bu PKK'nın işidir. Bu İqbar Qazadələrin, İlham İsmailların müdafiə etdiyi PKK teröristlerin işidir, əsən vətənlər. Bunun küt xalqın iş vadiyyatı yoxdur. Aslında bahsız küt xalqı da artık farkındadır ki, uzun illerdir onları beynəlxalq güclər öz min illik dostlarına, kardeşlerine ve qohumlarına karşı istifadə etməyə çalışırlar. Biz de ki, vaxtıyla erməniləri istifadə edib 20-ci əsrin əvvəllərində imperialistler, Avropa dövlətləri atdılar. Biz de ki, Ruslar 200 il, 300 il, 300 il istifadə edib. Qarabağda qanların töküb sonra da bir murdar əski kimi atdılar. Eləcə də kürtlər güzel bilirlər ki, yenə də onların başında belə bir oyun fırlanır. Bu törənən cinayəti əslən vətənilər törədənlər yalnız terroristlar da onların kürt xalqının heç bir aidiyyatı yoxdur. Bu torpaqlardan gələ çıxasız, buralar bizimkidir. Dünənləmə 200 nəfərdən izafə tökülüblər. Bunların evinə bunları buzur vurub, təhdid edib, qabaqsaqda təhdid edibkilər. Əl uzunluğu ediblər, namuslarını təhdid ediblər, cavanları vurublar, xanımları vurublar. Yəni, dünənləmə Sulduzda Saxsı Təpə Kərbəlaymış. Qeyrətdə olan Kərbəlaya ağlamaz. Bugün bunların halını ağlayar. Kərbəla əsən vətənlər, o gün dedim mən, gəlib girib bizim evimizin içində narahat olmayayım, Kərbəlaya getmək lazım deyil. Məşədə pul xərcləyib getmək ehtiyac yoxdur. Kərbəlaya, Azərbaycana, İraqa pul xərcləyib, balazın boğazdan kəsib gedib pulunuzu farsa, orada nə bilim, ərəbə xərcləmək ehtiyac yoxdur. Kərbəla da, Məşəd də gəlib girib ağzınızın içinə. Eşidirsiniz məni? Gəlib girib evimizə. Bütün Azərbaycan özü boyu da Kərbəladır. Buyurun. Yatım önü varırlar. Etmez oldum. Kaldım oralımlar. Yolsuz oldum. Ben o partiler kaldım oralımda. Dedem o partiler. Ben dedemin dert. Nədir oldu kızım? Onlar kütlər həmlə elədilər. Canım bizi getdik böyle kütlər dedi. Götürdüler daha önce. Mamamı götürdüler. Mamam kızlarım ne yapıyor? Mamanı götürdüler. Mamamı sürüklüydüler. Sürüklüydüler neyini yerler? Paralar. Koydular maaşını. Ben mamam kızlarım ne yapıyor? Ben atılar öyle. Yumruğunu vurdular atılar öyle. Sana yumruk vurdular. Sonra ne oldu balam? Öyle mi? Aldığımız haberlere göre yine de ne yazık ki Güney Azerbaycanımızın Kahraman Sulduz şehrinin Saxsı Təpə bölgesinde adı hadiseler baş verib ve yine de köçmen hedlerini bilmez mütecaviz terör grupları
dinc əhaliyə, silahsız əhaliyə, hətta evlərə, və evlərdə qadınlara var Instagramda və sosial medianın o biri malzemelerinde paylaşılıb. Məsum qız uşaqlarına, onların belə gözünün üstündən, yüzlərindən və başlarından, yumruqlarla, təpiklərlə ağır zərbələr vurublar. Qadınları yerdə sürükləyiblər. Bu, köçmən hədlərini bilməz, mütəcaviz, terror mənsubları. Buradan mən bu alçaqlara, belə deyim ki, həddinizi bilin. Həddinizi bilin və həddinizi bilmirsiniz. Çoxdan da həddinizi aşmışsınız. Siz 40 il bundan öncə də Sulduz qətlamına mürtəkib oldunuz və yüzlər məsum və məzlum Sulduzun dinc əhalisini, yerli əhalisini, silahsız əhalisini, normal yaşayışına məşğul olan əhalini qətl etdiniz. Və onun intiqamını verdiniz. Amma gördük, dərs almamışsınız. Hər halda mən bu köçmən hədlərini bilməz mütəcaviz terror qruplarını deyirəm ki, yine de haddinizi bilin ve ahaliye işkence vermekten, ahalini terör etmekten, ahaliye aziyet etmekten el çekin. Ve bir de Sulduzun kahraman yerli ahalisine müracaatım var. O da buyur ki, evvelen siz kahraman bir Azerbaycanımızın kahraman bir... Ben çok özür istedim. Mecburen burada bir müdahale edeyim. Bu dakika ister Sulduz'da, ister Azərbaycanın cənubunda olan bəzi bölgələrdə baş verən hadisələr 89-90-91-ci illərdə Qarabağda və Ermənistanın sərhəd zonalarda baş verən hadisələrin eynidir. Xatırlayırsınız, bizim o silahlarımızı yığırdılar, erməni silahlandırırdılar. Eyni hadisəni bugün farslar edir Azərbaycan cənubunda. Eyni hadisədir. Ona görə də çöhrəqanı diqqətin quraqsa sonra mənim özüm müraciətim olacaq. Bölgəsinin insanlarısınız. Sulduzun insanları qeyrətə, şərəfə, cürət və cəsarətə məruhdurlar. Və Azərbaycanımızda bu saydığım sifətlərin, yəni şərəfin, qeyrətin, cəsarətin və cürətin və iyitliyin və ərdəmliyin siz simgəsi və örnəyisiniz. Mən sizdən istəyirəm ki, indi ki bu əziyyətlər, indi ki bu təcavüzlər, bu təhdidlər sürür, həmən alplar, alperlər, bozqutlar, qartallar və asinalar qruplarınızı qurmağa başlayın. Hətta bir çıxmaz üstədə bir 5 ev var, orada da bir 3-4 nəfərlik ən azı bizim saydığım qruplardan təşkil tapmalıdır. Həm qızlarımızdan, həm oğullarımızdan. Bunlar 3-3-5-5-7-7 onun təşkil tapmalıdırlar və hər məntəqədə bizim bu şərəfli millətimizə təhdid və təcavüz olunursa, bunların haqları ayaqlanırsa, onlar bu təcavüzlərə həddlərini bildirsinlər. Nədir oldu qızım, onlar kütlər həmlələrlər? Mamamı götürürdülər, mamamı sürtürdülər. Sürtürdülər, nəyini yerlərə paralar? Qoydular, mağazına mənzədilər. Mən mamam qızlarına yemirdim, mən atıla verdim. Yumruğa da vurdular, atıla verdim. Sənə yumruq vurdular? Dostlar, mən buradan Məhmudəli Söyrəqanını bir daha salamlayıram, bağrıma basıram və Məhmudəli bəyin çağırışına qoşularaq xalqıma istəyirəm bəzi mesajlar verəm buradan. Cənublu, şimallı. Düşmən bəllidir. Fars rejimi bu oyunları quracaq. Bizdə ki, Ruslar uzun illərdə 200 ili belə oyunlar qururlar. Ermənilərlə bizim aramızda başqa xalqlar arasında. Ortacada Tadiklər, Özbəklər, Qazaqlarla nə bilmə Özbəklər vurur aləm bir-birinə. Bu imperiyaların xasiyyəti deyişidir. Təbiidir bu şeylər. Önəmli olan odur ki, biz neyiniyirik? Biz bu, bizi gözləyən böyük faciələrə hazırıq mı, hazırlaşırıq mı? Diqqətlə fikir verdirsə, Mahmud Ali bəy gördünüz nə dedi? Mahmud Ali bəy demədi ki, mən təşkilatkom təsir yaratmışam qurban kimi. Azərbaycan Xalq Hərəkatının Təşkilat Komitəsi. Onun nümayəndələri gələcək Sulduza sizi təşkilat... Belə söz demədi, gördünüz? Bax, budur. Liderin vəzifəsi əsasən vətənilər xalqa yol göstərməkdir. İstiqamət verməkdir. Dedi ki, filan-filan qruplarınızı yaradın. Yəni, qadınlardan ibarət qruplar, cavanlardan ibarət qruplar, kişilərdən, asaqqallardan, döyüşçülərdən İbarət fiziki güc yaratmaq lazımdır. Üçlük, beşlük, onlu və s.
Mənim vəzifəm deyil ki, mən duram Londondan gələm Zakataliya, Qaxa Balakənə, Astarıya, Naxçıvana, İmişliyə, Sabirabada, Bakıya. Orada başlayam, adamlarla danışam, yalvaram ki, gəlin təşkilatlanaq. Rəhmətliyin oğlu, başının üstə qoydu, təhlükə var. Sən elə ayılmamışsan, sən başa düşmürsən ki, sən kişisən, sən arvadının uşağını, namusunu qorumalısan, sən təşkilatlanmalısan. Sənin tərtədə başlayıb, bu qədər hadisə gəlibdir. Sən əskər və zabitini zorlayıblar, lom soğub öldürüblər, qanını töküblər, qanını batırdılar. Sən elə başa düşmürsən ki, sən təşkilatlanıb ayağa qalxıb, çabı təmizləməlisən. Sən elə anlamırsan ki, bu sənin kişilik, qeyrət vəzifəndir, bu sənin namus məsələndir. Sən bunu anlamırsan, anlamadım. Buna belə Mir Mahmud Mirəlioğlu gəlib sən deməyə baş salmalıdır. Mir Mahmud Mirəlioğlu gəlib sən əlindən tut, zorla yatdığın otaqdan çıxartmalıdır ki, qalx ayağa get, qonşunu çağır, əmi oğlunu çağır, əlini verin, müdafiə olunu. Başa düşmədim mən. Mahmud Əli bəyin bu müraciəti eyni ilə təksurlu cəmaatına yox, həm də bütün dünya azərbaycanlılarınadır. Harda olmağınızdan asılı olmayaraq, yerlərinizdə, yerinizdə təşkilatlanın. Qardaş və bazılar üç növbədə ailədən başlayırsınız. Peyğəmbər necə demişdi? Birinci öz əmrini soğuyun. Həzrət Əli Əleyhissəlamı gətmişdi yanına. O ona ilk dünyada Peyğəmbərə biyyət eləyən oğlan, cavan Həzrət Əli Əleyhissəlamdır. Sonra neynədi? Dostun gəl yanına. İnandırdı onlar, onlar ona biyyət elədilər. Həyat yoldaşı Xədicə anamız ona biyyət elədi. Təşkilatlanma belə başlayır. İlk növbədə ailə, doğmaların içindən. Kim səninlə eyni əqidədə deyil, doğma qardaşın da olsa ayrılmalısan. Bu, əqidə və dini baxımdan da. Diqqətlə fikir verin. Mən vaxt olanda danışacağım. O gün bizim bir hörmət çəsən dostumuz var, bloger. Danışır. Çox sabahlı, çox ağırlı olandı. Mən onu dəstəkləyirəm, müdafiə edirəm, izləyirəm. Amma çox zərərli bir ideya dedi. Bu, haşə çıxdı, dedi, danışıram. İlham bəy indi, bilməm, baxmayıb. Mən nə deyir? Deyir, mən buradan danışıram, Azərbaycan sünnüləri mənə işitməlidirlər. Deyir, nəinki mənə başa düşməlidirlər? Sözsüz mənə əməl eləməlidirlər. Baxın, siz diqqətə fikir verin. Bu, böyük bir mövzudur, bunu mütlə danışacağım. Belə biri də oturubdur Tehranda, Fars deyir ki, Azərbaycan şiələri məni eşitməli deyirlər. Mən dediyimə sözsüz gözümünü əməl eləməlidirlər. Sabah mən desəm ki, Azərbaycanı Pars arayın, Pars olamalısınız. Əkişi, sünni şiəli dinlə bağlıdır, əqidə ilə bağlıdır, siyasətlə, torpaqla, dövlət, səhrətlə, ərazilə bağlı deyil. Başa düşdünüz məni? Başa düşün, siz hansı oyuna aparırlar. Sünni şiə məsələsi adı ilə ki, dövlətləri parçalamaq planı hazırlanır, ağıllı başdır. İndi bilməm, o cavan oğlan, o çeçen qardaşım bunu şuurlu eləyir, başa düşür eləyir, başa düşmür eləyir. Əslən vətənlər, Azərbaycanda, Azərbaycan dövlətində etnik mənsubiyyətinə görə yaşamaq istəməyən xalq istədiyi dövlətə gedə bilər. İşte siz məni. Mən Qurban Məmmətli Azərbaycan vətəndaşı deyirəm sizə. Sabah mən Azərbaycanda söz sahibi olsam, Azərbaycan dövlətinin qanunlarını qəbul etməyən, tabi olmayan, mənlə bir de yaşamaq istəməyən, istənilən xalq erməni Qarabağda yaşamaq istəmir, mənlə yaşamaq istəmir, bu işi geçsin. Bu torpağı belini alıb İrəvana daşıya bilməz. Biz onlara İrəvana güzəş edilməsi bəsdir. Babalarımız bunu eləyiblər, tarixi şərait tələb eləyib, ev yox. Biz BMT-nin dünya nizamını qəbul edirik. Amma bundan sonra kim istəm mənlə yaşamaq gedə bilər. Ermənilər məsələn, geçsin Fransa ermənilərini bir yaşasın, Amerikanlarını yaşasın, özdə bilərlər. Amma Azərbaycanın səhrədini bir santimetri də dəyişdirmək, kiməsə güzəşt eləmək, ay, mən sünniyəm, mən şiyəyəm, belə şey olamayacaq heç bir vaxt. Və mən istəyirəm, mənim xalqım bunu əvvəldən bilsin. Ona görə də mən çox xahiş edirəm, Mahmud Əli Şöhrəqanın müraciət namını nəzərə alsın. Sulduzda qardaşlar və bacılarımız hesab eləməsinə ki, o da təhdilər. Bizim ürəyimiz, qəlbimiz həmiş onlarındandır. Tək ürəyimiz, qəlbimiz yox, tək sözdə dəstək vermək fikrimiz yoxdur. Canımız lazım gəlsə orada qurban verəcəyik. Ona görə də mən buradan bütün Təbriz, Ərdəbil, bütün Azərbaycanın cənub bölgələrində olan qardaşlarıma səslənirəm. Təşkilatlanın, Mahmud Əli Şöhrəqanın ağzından çıxan hər sözü dərhal qəbul eləyin və ötürün ətrafınıza.
Lider ne der onu eləmək lazımdır. Kurtuluşun bir yolu var. Birleşme ve liderin dediğine robot kimi əməl eləmək. Vəssalam. Mən şiyəyəm. Baxın ha. Ona göre sen öz dövlətindeki şiyelerle birleşip mənə kömək eləməlisən. Bax, dəhşətə baxın. Siz? Deyin mən şiyəyəm. Deməli o zaman şiyeleri mənə tabi olmalıdırlar. Nədə tabi olmalıdırlar? Dini əqidədə başta tabi olsunlar. Geçsinlər ağaların əlini öpsünlər, ayağını öpsünlər. Özləri bilirlər. Heç kəs ona söyləyə bilməz. Ama sen durursa bak, öz dövlətin içerisinde mən şiyəyəm, sən də şiyəsən deyə sən vuruşmalısın öz hökumətinlə, dövlətinlə, dövlətin içində başı qruplarla. Bunun dini aidiyyatı yoxdur. Kökü və dilləri dibindən kəsiləcəkdir. Hamı bunu bilsin. Çesin kardeşime de, Çesin dostlarımda mən lazımı xəbərlər göndərəcəyəm. O formada yanaşmaq çox ağırlı olandır. Çox gözəl, təmiz mövqeyi var ama bir məsələdə yanlış eləyirlər. Güya ki, Dağıstanda hansınız bir sünni lider, bir sünni, çıxıb əgər Azərbaycan sünnilərinə müraciət eləsə, onlar onu sözsüz eləməlidirlər. Əslən vətənlər. Sünni olmuş kim olur olsun, şii olmuş kim olur olsun. Kimliyinə nasıl olmayaraq, Azərbaycan dövlətinin maraqlarına fətva verən hər bir adamın dili dibindən kəsilməlidir. Və onu tabu olmaq olmaz qatiyyən. Başa düşün, ha, bax deyirəm mən sizi. Xalqımızın cəhalətindən istifadə edib dövlətimizi parçalamaq istiqamətində Rusiya və Fars iş aparır. Bunu mən görürəm. Bunu mən görürəm. Bir tərəfdən Dağıstandan başlayıblar, son vaxtla qızışırlar. Nə vaxt ki, Rusiya öz maraqlarını Azərbaycanda istədiyi kimi həyata keçə bilmir, dərhal bu kartı atlar otağa. Nəsə bu başqa bir məsələdir. Üzr istəyirəm, deyəsən, Qələndər bəy artıq hazırdır, qoşulubdur. Qələndər bəyə qoşaq, İlham bəy, davam edək, olar mı?